kuşaklara beynəlxalq müdafiəsi günü. Azərbaycanın bütün uşaqlarına şən həyat, səadət və xoşbəxt gələcəyi arzulayıram. Bir il, bu tarih bütün dünyada uşaqların müdafiəsi günü kimi bildirilir. 1950-ci il Mingo'da BMT'nin baş asambleyasında teşkil edilen kadınların beynəlxalq konferansında uşaq mülklərinin təmin edilməsiyle bağlı teklifler sözlendi. Ve bunun təsirde uşaqların beynəlxalq müdafiəsi günü elan edildi. Uşaqlar cəmiyyətin günüdür, şəhidir. Uşaqlar hamımızın hem bütünüdür, hem de geleceğidir. Dünyanın əksər ölkələrində olduğu kimi, bugün Azərbaycanda da olduğu. Bugünün Uşaq Bayramı da adlandırılır. Biz de bu bayram vasıtasıyla İstərsə də bütün dünyada yaşayan uşaqları təbrik edir, onlara məşhur mahnıda deyildiyi kimi aydın sana, parlak günəş və bol bol sevinc arzulayırıq. Oysa hərlərimiz artış səsindədir.